da bu vaxta qədər bir çox iştirakçılar olub, amma Laçın qədər çox qısa müddətdə fermada yaşayıb, iştirakçıları tanıyan az olub. Heç ağlına belə gəlməzdi ki, xanımlara qarşı etdiyi yanlış bir hərəkət, yanlış, yəni qız otağının işindən imtinası onun gelişinə səbəb olacaq. İştirakçılar onun haqqında nə düşünür, necə bir iştirakçı kimi yadda qaldı, indi onu özünüz görəcəksiniz. Gidiyorum ferma aşkı üzərimdə. Gidiyorum bütün aşklar yerimdə. Bəzən deyirlər ki, qız biliyi yoxdur. Əslində var, qız biliyimiz var. Sadəcə olaraq, bəzən mən də məsəl üçün oğlanlarla çox yaxınam. Yəni, aramızdakı qızlar da var ki, oğlanlarla yaxınaq. Qız biliyini göstərmirəm. Oğlanlar həmçə oğlan biliyini göstərirlər. Oğlanlar da hər zaman üstünə basaraq dedilər ki, qız biliyi yoxdur. Biz də göstərdik qız biliyini. Laçına səs verdik. Əslində, Laçına səs verməyimizin səbəbi də Laçın bəzən qızlara, bəzən deməzdim, qız otağını yığışdırmamaq üçün səs verdi, yığışdırmadı deyə. Biz də istəmirik ki, heç bir oğlan qızlara yuxarıdan aşağı baxmasın. Əgər qızları yığışdırırsa, niyə görə ki, oğlanları yığışdırmır? Laçın mənim üçün səmimi, işgüzar, iştirakçı olaraq yadda qaldı. Münasibətimiz normal idi, təzə-təzə gəlməyinə baxmayaraq, bir-iki gün sonra ona münasibət qurmuşdum. Çox səmimi iştirakçı olaraq yadımda qalıb. Laçında bəyənmədiyim demək olar ki, xüsusiyyət yox idi, çünki az bir müddət idi onu tanıyırdım və tanıdığım müddətdə çox yaxşı bir iştirakçı olaraq yadımda qalmışdı. Sadəcə bir şey xoşuma gəlmədi ki, hal-hazırda burada olan iştirakçı bəzi oğlanlar kimi o da deyirdi ki, qız otağını silməyəcəm. Belə. Amma başqa şəxsi xüsusiyyətləri olaraq, elə də yəni pis iştirakçı olaraq yadımda qalmayıb. Hətta səs verənlərdən biri mən olsam da belə hal-hazırda peşmançılıq duyuram ki, kəş mən heç olmasa səs verməzdim. Çünki özü də vurğulamışdı ki, hamıdan səs gözləyərdim, mələkdən səs gözləməzdim. Ən azından digər qız iştirakçılara baxmayaraq mənlə biraz yaxın idi. Ona görə istəməzdim getsin, istəməzdim ən azından pulsuz buranı tərk eləsin. Çünki onun da öz arzuları var idi, öz istəkləri var idi. Onlara nail olmadan istəməzdim buranı tərk etsin. Hətta yola salanda belə çox kövrəldim, pis oldum, istəməzdim belə getsin. Laçın həm iştirakçı kimi, həm də bir, necə deyim, bir oğlan kimi yaxşı uşaq idi. Yəni, qısa müddətdə özünü sevdirməyə bacardı. Elə bir iş yox idi ki, əlindən gəlməsin. Yəni, çox iştirakçı olub burada, yəni. Az müddətdə qalıb, özünü sevdirəməyib, amma Laçın özünü sevdirdi. Yəni, bir işi tapşırırdın, çox laqeyt yanaşmırdı bəzilər kimi. Yəni, necə lazımdı, işini görürdü. Qız otağını mən də imtina eləmişəm. Yəni ki, onun səbəbləri də var. Yəni, elə bir şeylə var ki, onun qızları da eləsi deyil. Yəni, onu bugünkü gündə eləsəydi, bəlkə də indi qızlar o sözü ona vurardı. Ona görə də hansısa tərəfdə mən ona haqq verirəm. Yəni, o cəhətdən məncə düz elədi. Yəni, bəzilərinin ağzında söz vermədi. Gəldiyində demişdi ki, mən qız otağını təmizləməyəcəm. Səbəbini soruşduq, bizə deməli, dedi ki, mənə qalsın, sadəcə xoşuma gəlməyir. Yəni ki, burada bəzi oğlanların bəzi yeri təmizləməməsinin səbəbi var. Mən şəxsən təndir qalamıram, səbəbim nə var, o mənə qalsın. Laçının qız otağının yığışdırmamasını bəhanə etdilər, qruplaşdılar Laçın səs verməklə çıxartdılar. İstəməzdim Laçın getsin. Bəlkə indi qızların fikrini bilmirəm. Onlar arasında nə söhbət ediblər, nə fikir qaynaqlanıb onlardan. Onları deyə bilmərəm, çünki onlarla bir yerdə olmamışam söhbət əsnasında. Amma belə deyərdim ki, ən azından qızların səs çoxluğuna görə getdi, ona görə heyvislənirəm ki, ən azından qızlar çıxartdı. Deməzdim pis iştirakçıdır, çünki Laçından da betərlər var. Laçın sadəcə olaraq özü üçün bir prinsip yaratmışdı ki, qız otağını təmizləməyəcək. Mən onu vurğulamışdım Laçının özünə də. Yəni, mən başa düşərəm ki, oğlan bir oğlan əlinə heç süpürgə almasın, heç pol taxtası alıb yeri silməsin, onu başa düşərəm. Amma sadəcə olaraq oğlan otağını yığışdırırsan, ümumi zalı yığışdırırsan və qız otağını niyə yığışdırmırsan? Yəni, bu düşüncə mənə çatmır, həqiqətən çatmır. Mən bu düşüncəni başa düşə bilmirəm.
Ve Laçın bilirdi, çünkü özü de defalarla deyirdi ki, ben izlemişim fermanı. Eğer izlemişsənsə, yani niye göre kız otağını yığıştırmışsan da? Çünkü izleyip gelen insan bilir ki, burada ne kanunlar var ve kanunları tapdalamaq olmaz. Kızların gruplaşmasının qurbanı oldu Laçın. Mən də o qruplaşmaya qoşuldum, istəməyərək də olsa. Yenə də deyirəm, sonradan peşmançılıq fayda verməz, amma ki, hal-hazırda peşmanam, istəyərdim Laçın aramızda olsun. Bilmirəm, bir səs bəlkə də çox şey dəyişərdi və yaxud da dəyişməzdi. 7 səslə Laçın buranı tərk etdi, o səslərdən biri də mənim idi. Ki, o səslərin çoxluq faizini qızlar təşkil etdi. Yəni, bunlar hər gün bir-birlərini qırırlar, o cəhətdən mənim birliyi deməzdim. Birlik isə biz onlara göstərərik səs vermədə ki, Laçın getməyi bunlardan kimin getməyi olacaq. Yəni ki